44 günlük vətən müharibəsində Ermənistan ordusunun verdiyi ağır itkinin nəticələri özünü getdikcə daha qabarıq formada göstərir. Yəni, biz bunu bugün Ermənistan parlamentinin ikinci oxunuşda lehinə səs verdiyi hərbi xidmət və hərbiçilərin statusu haqqında qanun edilən dəyişiklikdə də aydın şəkildə görürük. Belə ki, layihə nədən ibarətdir? Yəni, daha doğrusu dəyişikliyi nədən ibarətdir? Diqqətinizə çatdırım ki, hərbiçilərin və zabit heyətinin ordu sıralarında daha çox qalmaları üçün yaş həddinin artırılması təklif olunur. Qeyd etdiyimiz kimi artıq bu dəyişikliyi ikinci oxunuşdan da keçib və sıravi qulluqçular, kiçik və böyük gizirlər üçün yaş həddi 55-ə qaldırılır. Kiçik zabitlər üçün 48-dən 52-yə, böyük zabitlər üçün isə bu göstərici yaş həddi 50-dən 55-ə, polkovniklər üçün isə 55-dən 58-ə, daha yüksək rütbəli zabitlər üçün isə yaş həddi 63-ə qaldırılması təklif olunur. Təbii ki, indi bu dəyişiklik gündəmə gəlməsi və buna parlamentarilərin lehinə səs verməsindən sonra sual yaradan məqam hansı zərurətdən irəli gəlir belə bir dəyişiklik? Bu dəyişiklikdən sonra nə baş verə bilər? Bunları müzakirə edəcək. Bunun üçün araşdırmaçı jurnalist Asif Nərmanlı hazırda bizi canlı bağlantıda gözləyir. Asif bəy, salamlayırıq sizə, hər vaxtınız xeyir. Asif bəy, qeyd etdiyimiz kimi, yəni Ermənistanda müharibədin, yəni Ermənistanın müharibədə uduzmasından sonra, yəni orduda yaşanan bu qalmaqalı, çaxnaşmanı biz görürdük və hazır ki, mənzərə onu göstərir ki, bu davam edir. Yəni, gənclərin ölkəni tərk etməsi var idi, ondan sonra gənclərin nümayişəkarlar şəkildə orduya getməkdən imtina etməsi halları var idi. Yəni, yaşın artırılmasından sonra Ermənistan ordusunda necə bir mənzərə özünü göstərəcək? Sizcə, yəni, belə bir addımın atılması, xüsusən də seçki qabağı bir kampaniya ola bilərmi ki, sonradan bunu Paşinyan ləğv eləsin? Anladım. Əsas səbəb budur ki, yəni ilk görünən səbəb budur ki, Ermənistan hökuməti 45 günlük müharibədə sürdüyü canlı qüvvəsini yaş həddini artırmaqla həmin itkiləri bərpa etməkdir. Çünki müharibədə bilirik, yəni rəsmi olaraq hələ 4000-dən çox itki var Ermənistan tərəfinin, əslində qeyri-rəsmi daha çoxdur və bunun iki qatı qədər də ən azın yaralı var, yəni sıradan çıxmış hərbi. Bu deməkdir ki, ordunun sıralarında canlı qüvvə çatışmazlığı var. Bu, ona hesablanır ki, gələcəkdə zabit heyəti, xüsusən müqabiləli hərbi xidmətçilər və digər peşkəşlər hərbiçi çatışmazlığı var. O baxımdan yaş həddini artırmaqla həmin itkiləri azaltmaq, itkilərin qarşısını almaq. Bu, ümumi səbəbdir. Lakin burada seçki öncəsi bir səbəb də var, çünki Nikol Paşinyan hərbi xidmət müddətini, yəni müddətli hərbi xidmət müddətini azaltmaq haqqda düşünür. Artıq bu məsələni öz seçki vədləri daxil edir. Bunun da məqsədi odur ki, Ermənistandakı əsgər valideynlərinə, o cümlədən yaşlı hərbi xidmətə getməyə çatan gənclər arasında səs toplasın. Biz bilirik ki, 44 gün müharibə Ermənistan cəmiyyətində ciddi travmalar yaratdı. Xüsusən gənclər arasında, hansı ki, hərbi xidmətə getmək istəmirlər, o cümlədən onların valideynləri arasında. Paşinyan belə bir təklif verir ki, müddətli hərbi xidmət müddətini, yəni əsgərlərin hərbi xidmət müddətini azaldaq. Bununla nəsə deyilir ki, gənclərin və onların valideynlərin səsini toplayır. Əgər belə bir şey baş verirsə, yəni müddətli hərbi xidmət müddəti azaldılırsa, o zaman bu da Ermənistan ordusunda canlı qüvvənin çatışmazlığını yaradır. Yaş həddinin artmasının səbəblərindən biri budur ki, həmin çatışmazlığı bununla da bağlasınlar. Digər bir səbəb kimi onu qeyd edə bilərəm ki, Ermənistanda artıq ordu yenilənir, yəni artıq müharibədən sonra daha çox peşəkar adı altında bir ordu yaratmaq istəyirlər. Bu da daha çox müqabili ilə olan hərbi xidmətçilərin xidməti əsasında qurulacaq bu ordu. Lakin mənə fikrimcə seçkidən sonrası dövr üçün də burada iki məqsəd daşıyır. Birinci məqsəd olur ki, seçkidən sonra fikrimcə Ermənistan ordusu içində hakimiyyətin mənə bir təmizlənmə prosesi həyata keçirəcək. Xüsusən bu keçmiş hakimiyyətlərin dövründən qalan zabitlər, o cümlədən Onif Kasparyan və keçmiş başqərargah rəisinin
ətrafında olan o dəstənin üzvləri olan zabitlərin təmizlənməsi proses gedəcək. Məhz bu məsələ də Ermənistan ordusunda zabit heyətinin çatışmazlığını gətirib çıxara bilər və yaş həddini artırmaqla həm də buna hesablar. Digər bir səbəb isə, ümumiyyətlə, Ermənistan bilir ki, Qarabağdan erməni hərbi qoşunları çıxarılacaq. Yəni, bu prosesin hətta başlandığı və yaxud da yaxın dövrə başlayacağı haqqında informasiyalar var. Lakin bu məntiqlə canlı qüvvə çatışmazlığının Qarabağdan çıxarılacaq erməni qoşunlarına, erməni hərbiçilər hesabına doldura bilərdilər. Lakin belə məlumatlar var ki, Ermənistan olsun bir ixtisarlar gedəcək və məhz Qarabağdan çıxarılacaq erməni hərbiçilərin əksəriyyətinlə müqavilələr yenilənməyib. Fikrimcə, yəni yaş həddinin artırılmasının həm də bu səbəbi var ki, ümumiyyətlə, yəni, ilk olaraq qeyd yəni, həm zabit təmizlənməsi gözlənilir, həm Qarabağdan çıxarılacaq erməni qoşunlarının, hərbiçilərin əksəriyyəti ilə müqavilə yenilənməyəcək. O cümlədən hərbi xidmət müddəti azaldılmaqla yarana biləcək canlı qüvvənin, canlı qüvvə çatışmazlığını məhz bu yolundan qarşısını almaq istəyir. Hələ ki, görünən budur. Lakin bu məsələ faktiki olaraq Ermənistan ordusu içində artıq narazılığa səbəb olur. Belə informasiyalar var ki, həm hərbiçilər, həm təqaüdə çıxmaq istəyən hərbiçilər narazılıq edir. O cümlədən bir qrup hərbiçilər var ki, onlar bilirlər ki, onlara qarşı təmizləmə prosesi gedəcək və bu addımın da məhz onu hesablandığını düşünürlər. Artıq yəni bir səslər, yəni bir etiraz səsləri qalxmaqdadır. Açıb bəy, siz yəni səbəbləri saydınız ki, hansı səbəblər əsasında belə bir addıma gedilib, belə bir dəyişikliyə gedilib və xüsusən də vurguladığınız bir məqam, bunu Paşinyanın seçki qabağı bir kampaniyası kimi adlandırdınız ki, yəni həqiqi hərbi xidmətin müddəti azaldılır, hansı ki valideynlər tərəfindən, seçicilər tərəfindən səs almaq üçün. Yəni biz bu Ermənistanda seçki qabağı bir çox proseslərin şahidi oluruq, xüsusən də yəqin ki, siz də yaxından izlədiniz, ötən gün gördünüz, Nikol Paşinyan əsgər məzarına gül qoymağa getmək istəyib, amma icazə verilməmişdi. Yəni, müharibədə Ermənistanın itkiləri çox olduğu üçün hazırda aqressiya olaraq da aqressiv vəziyyət Paşinyana qarşı qalmaqdadır. Yəni, belə olan halda sizcə Paşinyan iyunun 20-sinə kimi seçicilərini itirməmək üçün, səsi almaq üçün əldə olunan məlum məsələ iki bəyanat var, imzalanan iki bəyanat var. Bu bəyanatın icra edilməyən hansı müddialarını gecikdirə bilər icrasını? Əsas məsələ Ermənistan daxilində əsas narazılıq doğura biləcək məsələlər. Məhz 10 noyabr razılaşmasının 4-cü maddəsi. Hansı ki, erməni qoşunlarının dalı Qarabağdan çıxarılmasını nəzərə tutur. Bu hələ ki, yerinə yetirilməyib. Hələ da bu vaxt informasiyalar var ki, proses başlanır və yaxud da hazırlıq gedir. Amma hələ ki, heç bir rəsmi məlumat yox. Sizincə, yəni, əgər seçki öncəsi bunu reallaşarsa, bu Paşinyana qarşı seçki narazılıq formalaşdıra biləcək, xüsusən onun siyasi aparatları bundan istifadə edə biləcəklər. Ona qarşı istifadə edəcəklər. Məsələn, yəni, seçki öncəsi bu məsələnin, bu maddənin yerinə yetirilməsi reallaşmayacaq. Ola bilər ki, proses başlayır hansı formada gedir. Çünki biz bilirik ki, Azərbaycan tərəfinin də əsas tələbi budur və ümumiyyətlə, İstərəfli razılaşmalarda ən mühüm maddələrin biri budur ki, yerinə yetirilməyir. Digər maddələrin yerinə yetirmə sistematində müəyyən bir addımlar atılır, müəyyən bir proses edilir. Məhz bu maddə məsələdən hələ ki, yerində qalır. Fikrimcə, yəni, ola bilər ki, müəyyən bir proses edilir orada. Lakin, yenə deyə etdiyim üçün, seçki öncəsi bu məsələyə atılamayacaq. Əgər proses başlanırsa, yaxud da oradan çıxarılma proses edilirsə belə, bu, yalnız seçkidən sonra atılana bilər. Bu əsas mənim 4-cü bəndin yerinə etməsi məsələsidir. Digər bir məsələ kommunikasiyanın artırılması məsələsidir ki, bu Ermənistan cəmiyyətin yox daha çox siyasi aktivistlərin Paşinyana qarşı çıxdığı bir məsələ var ki, Naxçıvan dəhlizi, yəni bizim cəmiyyəti dəhlizimiz Naxçıvan dəhlizi məsələsidir. Əvvəlki dövrlərdə belə fikirlər, belə bir müşahidələr var ki, bu məsələdən Paşinyan bu məsələdə daha ehtiyatlı davranır. Lakin son açılamalarda göstərir ki, Ermənistan hakimiyyəti artıq Naxçıvan dəhlizi məsələsindən ictimai rəydə müsbət mesajlar verir. Bunun Ermənistan tərəfindən xeyirlərindən ayrı xeyirlər haqqında danışır.
Ve ola bilərdi ki, bu məsələ olmasın. Yəni, Allah ki, bu məsələnin, indiki dövrdə, yəni, bu məsələnin əksinə ses göndərsi Paşinyanın daha çox səs toplamaq müşkali ilə biləcəyi də gözlənilir. Yəni, belir bir dəhlizin açılması məsələsi ilə Ermənistanın qazana biləcəyi sosial və iqtisadi qeydlər məsələsi, qeydlər üzərindən, bilinətlər üzərindən gedə bilər. Digər izlərlər dağılırda, yəni, burada yalnız onun noyabr razılaşmasının bir dəndi var ki, şu anın prosesi, yəni qaçınların qayıtması məsələsi. Lakin digər dəndilərin demək ki, hamısını da yerinə getirilir, ya yerinə getirilməkdədir, komunikasiya açılması məsələsi, dəndə müzakirələr gedilir. Yalnız bir dəndi var, yəni, dördüncü dənd hələ ki, heç bir yerləş yoxdur. Mümkündür ki, bu seçki öncəsi bu məsələnin ümumiyyətlər qabaqmasın, bu məsələ üzərində qabaqmasın.